Alo, salam, hər vaxt xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Samir Abbaslıdır danışan. Bəli, bəli, Abbaslı Samir Yusufoğlu. Sizi Aqil Dalışov, Səngər TV-dən narahat edir. Samir, bizim studiyamızda bir cənab polkovnik hörmətli qonağımız var. İstəyirik ki, o cənab polkovnikin iştirakı ilə sizin şikayətinizi dinləyək. Mən sizin bizə yazdığınız məktubu oxudum. Siz harda döyüşmüşsünüz? Mən 2012-də sizin təyyarə səsinizi qulluq elədim. Yox, onları bildim. Oxudum, tamaşaçılar bildi. Şikayətinizi dedim. Və harda döyüşmüşsünüz vətən savaşında, vətən müharibəsində? Harda savaşmışsınız? Mən olmuşam, Ağcıqda olmuşam. Bildim, yox. Postların adlarını deməyək. Hərbi sənin adını çəkməyək. Efirdə çəkiliş gedir. Demək, siz yaralanmışsınız. Bəli, bəli. Kimi qarabağım. Döyüşlərində 40 km müharibəsində 2 il yaralanmışam. Aha, siz kimə müraciət etmişsiniz yaralanmağınızla bağlı? Mən Sosial Müdafiə Nazirində oldum. Onlar mənə yönləndirirlər. Əllərin Bərxan Mərkəzində, Əllərin Bərxan Mərkəzində oldum. Dedilər, müraciətimi etdim. Dedilər, bizi istiyor. Deyirəm, bəs dövlətimizin hələ bir prezidenti var. Mən bir tam edib deyib, deyir, buna müraciət edəcəm. Meyli Bakanına müraciət edəcəm. Deyirlər, yetən şikayət onu elə. Mənə də oradan paparla qoyulur, yazmış, anama yemin yaşasım vardır da. Onu da qoyulur, onunla məni işdən azad edirlər. Demək, papanində də sizə diagnoz qoydular ki, anadan gəlmə, ürək xəstəsi. Ürək xəstəsi. Reumatizma, talasemiya. Talasemiya. Vermiyəcək. Onu vermiyəcək. Ona ümumi əlillik verə bilərlər. Görsün, diagnoz artıq özü deyir, elə yazıblar. Bu necə yəni bu? Bəs sizin əlilliyiniz anadan gəlmə qüsursa, necə hərbi xidmətə gedibsiniz? Siz imtihan verməmsiniz, analiz verməmsiniz, həkim komissiyasından keçməmsiniz? Mən həkimdən də olmuşam. Analizi vermişəm, heç də çıxmayıb. 2012-ci ildə təyinat əsrə qolluq eləmişəm, heç də çıxmayıb. İndi mənə papayla hərbi qoşsana, deyilir ki, sənə anacəm, ürək təşvəmazdırdı. Həmən deyə qoyur, mənə təxris edərlər. Hərbi qoşsana, müraciət edin mənə, konkret. Mənə baxın, kağıdı verin, mən qaydım, en fəri hərbi sənə qolluğum edin, vətənimə qolluq edin. Onu da danışırsınız. Bir dəqiqə, Samir, cənab polkovnik sizə sualları var. Siz haradasınız, səs gəlir. Bir elə evdə olur ki, sakitçilik olsun da. Səs var orada. Aha. Samir, eşidirsiniz məni? Bəli, cənab polkovnik. Deməli, əziz qardaşım, mən sizi dinlədim. Bayaq şikayəti də Aqil müəllim oxudu. Siz döyüşmüşsünüz, yaralanmışsınız, güllə yarası, qəlpə yarası hamısı dəqiq düzdür, yalan deyil. Amma sizə o hospitalda diagnoz qoyublar ki, ürəyinizdə anadan gəlmə qüsuru, ona görə də sonraki artıq hərbi həkim komissiyası düzgün eləmir. Onlar ona əsaslanaraq sizin əlilliyinizin sonraki inkişafını, verilməsini həyata keçirmir. Amma buna baxmayaraq, siz lap ürəyə qüsurlu olmuş olsanız belə, siz müharibədə iştirak eləmişsiniz, ən azı güllə yarası almışsınız, qəlpə yarası almışsınız. Sizə əlillik düşür. İndi o ikinci dərəcəlidir, üçüncü dərəcəlidir, onu hərbi həkim komissiyası tənir. Və bu barədə sizə mən tövsiyə edirəm ki, Azərbaycan Respublikasının hərbi prokurorluğuna da müraciət edin. O sizə diagnoz verən o ürəyinin anadan gəlmə qüsuru olması barədə və Dövlət Əmək və Sosial Müdafiə Nazirliyi də mütləq sizə o diagnozu verəcəkdir. İndi onlar onu istinad eləyərək onu vermir. Başa düşürsünüz məni? Yəni, mübariz ol, əziz qardaşım. Mən sizə tövsiyə edirəm, məsləhət görürəm, dayanmadan müraciət elə. Hərbi prokurorluğa da müraciət elə, dövlət başçısına da müraciət elə bilərsən və o Dövlət Sosial Əmək və Nazirliyinə də müraciət elə ki, onlar sizin əlilliyinizi təyin eləsinlər. Cənab Polkovnik, nəyə də müraciət edirəm? Məktublarımı yazıram, cənab prezidentimizi yazıram, İlham Əliyevə, Mehdi Bakanımı yazıram. Hamısı yönləndiriniz gəlir, müdafiə nazirindən bir nəfər, ancaq bir nəfər mədəmədir. Siz hansı rayonda yaşayırsınız? Hansı rayonda yaşayırsınız siz? Ucar rayonun Bəlkə kəndində yaşayıram. Sizdə Ucar rayonunda Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin sədri var, İlham Bəli. Bəli. Mən sizə tövsiyə edirəm, ona da bir müraciət edin, İlham Bəlimə. Deyin ki, Elmar Hüseynov xahiş elədi, mən İlham müəllimlə telefonla danışacağım, o sizi yönətsin, sizin şikayətlərinizi, müraciətlərinizi sizə yerində məsləhət versin. Sizin rayonun veteranların sədridir. Bəli, Allah razı olsun.
Oldu Samir qardaş, onun da müraciət elə, inşallah baxaq. Cənab Polkovnik dediyi kimi siz hərbi prokurorluğa müraciət edin ki, niyə mən xüsusi təyinatlı qüvvələrdə xidmət edəndə anadan gəlmə xəstə olmursunuz? Amma gəlib 50-liyinizi tələb edəndə deyirlər ki, anadan gəlmə xəstəsiz. Allah cəzalarım versin. Sizdə qəlpə yarasıdır, güllə yarası. Qəlpə yarası. 32 qəlpə yarası. Aydındır. Biz əlaqə saxlayarıq. Sizdə əsas o, mən şəkillərinizə baxdım orada. Deyəsən təcili yardımlar gəlib o. Sudurqa tutur. Komaya düşmüşdüm. Sudurqa tutur da. Bəli. Təcili düşmüşdü 37-70'ə pis vəziyyət idim. 2 günə sonra almışam. Bəs o qazilərlə bağlı şöbələr var rayon icra hakimiyyətində. Ora müraciət edirsiniz mi? Baxmırlar. Bizdə icra hakimiyyəti vaxtı buraxmırlar. İcra hakimiyyəti heç məni otağına qəbul eləmir. Eləmir. Yox, o qazilər şöbəsində sizi kimi qazidir. Siz tanıyırsınız onu Ucar rayonundakı icra hakimiyyətindəki o şöbənin müdürünü. Heyf. Tanımır da. Bilirsiniz. Burada Aqil müəllim, bax gəldik çıxdıq elə bir məqama ki. Mən sizə açıq deyim. Bunu hələ Rüstəm nəsə yaqın ki set tutmadı. Buyurun, buyurun cənab polkovnik. Buyurun. Buyurun. Samir nəsə telefon qapandı. Bilmədim. Ha. Olsun Samir, inşallah əlaqə saxlayarıq. Siz mübarizənizi aparın. Hüquqlarınızı müdafiə etməkdən ötürü biz də sizə dəstək verərik. Siz orada Ucar rayonunda İlham müəllim var, veteranların sədri. Ora icra hakimiyyəti işləmir, o veteranların sədri. İcra hakimiyyəti deyil, bu yəni veteran təşkilatlarının işçisidir bu. Yəni icra hakimiyyəti işçisi deyil, sizə bir orada yol göstərər, biz də əlaqə saxlayacaq. Yaxşı qardaş? Bəli, Allah razı olsun, çox sağ ol. Oldu, sağ ol, sağ ol, inşallah əlaqə saxlayarım. Buyurun cənab polkovnik. Bax mən şikayətçiləri əziz qardaşım, bax görürsüz. Bəli. Bayaqdan iki faktı da. Bəli.